Əuuzu billahi minəşşeytanir rəcim. Bismillahir rahmanir rahim. Sabr etmək və namaz qılmaqla Allahdan kömək diləyin. Həqiqətən bu Allah'a itəyat edənlərdən başqa hamiya ağır gəlir. Bir zaman İbrahim dedi: Ey Rəbbim, buranı təhlükəsiz bir şəhər et. Onun əhalisinə onlardan Allah'a və axirət gününə iman gətirənlərə hər nööv məhsullardan ruzi ver. Allah dedi: Mən kafir olanlara bir qədər zöv qalmağa izin verərəm, sonra da onları cəhənnəm əzabına giriftar edərəm. Ora necə də pis dönüş yeridir. O zaman İbrahim və İsmail müqəddəs evin binövrəsini qaldırarkən belə dua etdilər: Ey Rəbbimiz, Bunu bizdən qəbul et. Həqiqətən sən eşidənsən, bilənsən. Ey Rəbbimiz, ikimizi də sənə təslim olacaq, nəslimizdən də sənə təslim olan bir ümmət et. Bizə ibadət qaydalarını göstər və bizim tövbələrimizi qəbul et. Həqiqətən Sən tövbələri qəbul edənsən, rəhimlisən. Ey Rəbbimiz, onların içərisindən özlərinə elə bir elçi göndər ki, sənin ayələrini onlara oxusun, kitabı və hikməti onlara öyrətsin və onları günahlardan təmizləsin. Həqiqətən sən qüdrətlisən. Müdrik isən. Namazları və günortadan sonrakı orta namazı qoruyun. Və Allah qarşısında mütəliklə durun. Əgər nədənsə qorxsanız, namazınızı ayaq üstə və ya minik üzərində qılın. Təhlükə sovurduqda isə Allahı sizə bilmədiklərinizi necə öyrədibsə o cür yad edin peyğəmbər öz rəbbindən ona nazil edilənə iman gətirdi möminlər də iman gətirdilər hamısı Allah'a onun mələklərinə kitablarına və elçilərinə iman gətirdilər Onlar dedilər. Biz onun elçiləri arasında fərq qoymuruq. Onlar dedilər: "Eşitdik və itayət etdik. Ey Rəbbimiz, səndən bağışlanma diləyirik. Dönüş də yalnız sənədir." Allah hər kəsi yalnız onun quvvəsi çatdığı qədər mükəlləf edər. Hər kəsin qazandığı xeyir yalnız onun özünə, qazandığı şər də yalnız öz əleyhinədir. Ey Rəbbimiz, unutsaq və ya xəta etsək bizi cəzalandırma. Ey Rəbbimiz, bizdən əvvəlkilərə yüklədiyin kimi bizə də ağır yük yükləmə. Ey Rəbbimiz, gücümüz çatmayan şeyi daşımağa bizi vadar etmə. Bizi əffet. Bizi bağışla. Və bizə rəhmet et. Sən bizim himayədarımızsan. Kafirləri məğlub etməkdə bizə yardım et. Ey Rəbbimiz, həqiqətən gerçəkləşəcəyinə şübhə edilməyən bir gündə insanları bir yerə sən yığacaqsan. Həqiqətən Allah vədinə və xilaf çıxmaz. O kəslər ki, ey Rəbbimiz, həqiqətən biz iman gətirdik Bizim günahlarımızı bağışla və bizi od əzabından qoru deyirlər. Hamsı eyni cür deyirlər. Kitabəhli içərisində haqqdan möhkəm yapşan bir cemaat vardır ki, onlar gecələri səcdiyə qapanıb Allah'ın ayələrini oxuyurlar. Onların dedikləri ancaq ey Rəbbimiz Günahlarımızı və əməllərimizdə həddi aşmağımızı bizə bağışla. Qədəmlərimizi sabit et və kafir qövmmə qələbə çalmaqda bizə yardım et olmuşdur. O kəslər ki, ayaq üstə olanda da, oturanda da, uzananda da Allahı yad edir. Göylərin və yerin yaradılması haqqında düşünür və deyirlər: "Ey Rəbbimiz, sən bunları əbəs yerə xalq etməmısən." Sən paq və müqəddəs sən. Bizi odun əzabından qoru. Ey Rəbbimiz, sən oda saldığın kəsi rüsvay edərsən. Zalimlərin köməkçiləri olmaz. Ey Rəbbimiz, həqiqətən biz Rəbbinizə iman gətirin deyə imana çağıran bir kimsənin çağırışını eşidib iman gətirdik. Ey Rəbbimiz, günahlarımızı bizə bağışla. Təqsirlərimizdən keç və canımızı itayətkarlarla bir yerdə al. Ey Rəbbimiz, öz elçilərinin vasitəsi ilə bizə vəd etdiklərini ver və qiyamət günü bizi rüsvay etmə. Şübhəsiz ki, sən vədindən dönməzsən. Ey iman gətirənlər. Sərhoş ikən nə dediyinizi anlayana qədər və cinsi əlaqədən sonra natəmiz olduğunuz halda yolda olan müsəfirlər istisna olmaqla gusl edənədək namaza yaxınlaşmayın. Əgər xəstə və ya səfərdə olsanız, yaxud sizlərdən biri ayaq yolundan gəlibsə Və ya qadınlarla yaxınlıq etmişsinizsə, su tapmasanız təmiz torpaqla təyemmüm edin. Üzünüzə və əllərinizə sürtün. Həqiqətən Allah əhfədəndir, bağışlayandır. Yer üzündə səfərə çıxdığınız zaman kəfirlərin sizə zərər yetirəcəklərindən qorxarsınızsa namazı qısaltmanıza görə sizə günah gəlməz. Şübhəsiz ki, kəfirlər sizin açıq aydın düşmənlərinizdir. Sən səhabələrinin arasında olub onlara namaz qıldırdığın zaman, onların bir dəstəsi səninlə birlikdə namaza dursun. Silahlarını da özləri ilə götürsünlər. Bunlar səcdə etdikləri zaman 1-ci rükəti tamamlayana dək o biri dəstə arxamızda olsun. Sonra namazını qılmamış digər dəstəyə gəlib səninlə birlikdə namaz qılsın. Ehtiyatlarını tutsunlar və silahlarını da özləri ilə götürsünlər. Kafirlər istərdilər ki, siz silahlarınızdan və əşyalarınızdan xəbərsiz olasınız və onlar da bir həmlədə sizi məğlub etsinlər. Əgər siz yağışdan əziyyət çəksəniz və ya xəstə olsanız, silahlarınızı yerə qoymaq sizə günah deyil. Lakin ehtiyatınızı əldən verməyin. Şübhəsiz ki, Allah kəfirlər üçün alçaldıcı bir əzab hazırlamışdır. Namazı bitirdikdən sonra ayaq üstə olanda da, oturanda da, uzananda da Allahı yad edin. Təhlükə sizdən sovuşduqda isə namazı lazımı qaydada qılın. Çünki namaz möminlərə müəyyən olunmuş vaxtlarda vacib edilmişdir. Ey adam oğulları, məscidlərə gedərkən gözəl geyimlərinizi geyin. Yeyin, için Lakin israf etməyin. Şübhəsiz ki, Allah israf edənləri sevmir. Rəbbinin huzurunda olan mələklər ona ibadət etməkdə təkəbbürlük göstərmir. Onu tərifləyir və yalnız ona səcdə edirlər. Onların mallarından sədaqə götür ki, bununla onları pak edib təmizə çıxarasan. Onlar üçün dua et. Çünki sənin duan onlar üçün bir təsəllikdir. Allah eşidəndir, biləndir. Tövbe edən, ibadət edən, həm dedən, oruç tutan, rüku və səcdə edən, yaxşı işlər görməyi buyurub pis əməlləri qadağan edən və Allahın qoyduğu hüdudlarını qoruyan o möminləri müjdələ. İbrahimin öz atası üçün bağışlanma diləməsi isə sadəcə ona verdiyi vədə görə idi. Atasının Allaha düşmən olduğu ona bəlli olduqdan sonra isə ondan uzaqlaşdı. Həqiqətən İbrahim Allaha çox yalvaran həlim bir kimsə idi gündüzün iki başında əvvəlində və axırında və gecənin bəzi saatlarında namaz qıl həqiqətən yaxşı işlər pis əməlləri silib aparır bu yada salanlar üçün bir xatırlatmadır ey rəbbim sən mənə hakimiyyət verdin və mənə yuxuları yozmağı öyrətdin Ey göyləri və yeri yaradan, sən dünyada da axirətdə də mənim himayədarımsan. Mənim canımı müsəlman kimi al və məni əməli salihlərə qovuşdur. Bir zaman İbrahim demişdi: Ey Rəbbim, bu şəhəri əminamanlıq yurdu et. Məni və oğullarımı bütlərə tapınmaqdan uzaqlaşdır. Ey Rəbbim, həqiqətən də onlar çox adamı azdırıblar. Kim mənə tabe olsa, o məndəndir. Kim də mənə asi olsa, bilsin ki, sən bağışlayansan, rəhəmlisən. Ey Rəbbimiz, mən nəslimdən bəzisini Sənin mühafizə olunan evinin yaxınlığında heç bir bitki olmayan bir vadidə sakin etdim. Ey Rəbbimiz, onlar namaz qılsınlar deyə belə etdim. İnsanların bir qisminin qəlbini onlara meylli et və onlara növbə-növbə növ məhsullardan ruzi ver ki, bəlkə şükr etsinlər. Ey Rəbbimiz, sən bizim nəyi gizli saxladığımızı və nəyi aşkara çıxartdığımızı bilirsə nə yerdə nə də göydə heç bir şey Allahdan gizli qalmaz goca vaxtımda mənə İsmaili və İshaqı bəxş edən Allaha həmd olsun həqiqətən Rəbbim duaları eşidəndir ey Rəbbim məni də Nəslimdən olanları da namaz qılan et. Ey Rəbbimiz, duamı qəbul elə. Ey Rəbbimiz, həqq-i hesab günü məni, valideynlərimi və möminləri bağışla. Sən həmd, səna ilə Rəbbini təriflə və səcdə edənlərdən ol. Əgər onlar Allahın xalq etdiyi Hər hansı bir şeyi müşahidə etməyiblərmi? Onların kölgələri mütli surətdə Allah'a səcdə edərək sağa sola əyilər. Göylərdə və yerdə olanların hamısı, heyvanlar da, mələklər də təkəbbür göstərmədən Allah'a səcdə qılırlar. Gün batmağa meyl edəndən gecənin qaranlığına dək Bəlli vaxtlarda namaz qıl və süb çağı Quran oxu. Fəcr namazını da qıl. Çünki süb çağı oxunan Quranın şahidləri olur. Gecənin bir vaxtı oyanıb sənə əlavə buyurulmuş təhəccüd namazında Quran oxu. Ola bilsin ki, buna görə Rəbbin səni tərifə layiq bir məqama yüksəltsin. Peki ey Rabbim, məni daxil olacağım yerə yaxşılıqla daxil et. Məni çıxacağım yerdən də yaxşılıqla çıxar. Öz tərəfindən mənə yardım edən bir dəlil ver. Peki, haqq gəldi, batil puç olub getdi. Həqiqətən də batil puçluğa məhkumdur. Dey ki, İstər Allah deyib çağırın, istərsə də mərhəmətli deyib çağırın. Necə çağırsanız da hər halda ən gözəl adlar ona məxsusdur. Namazını nə uca səslə, nə də pıçılday ilə kıl. Bunların arasında orta bir yol tut. Dey ki, özünə heç bir övlad götürməyən Mülkündə heç bir şəriki olmayan, aciz qalmamaktan ötürü özünə kömək edəcək heç bir dosta möhtac olmayan Allah'a hamd olsun. Onu tərifleyərək uca tut. O dedi: "Ey Rəbbim, zövcəm sonsuz bir qadın ikən, özüm də qocalığın son həddində olduğum halda Mənim övladım necə ola bilər? O dedi: "Ey Rəbbim, mənim üçün bir əlamət müəyyən et." Allah buyurdu: "Əlamətin budur ki, sən sağlam ikən 3 gecə adamlarla danışmayacaqsan." Musa dedi: "Ey Rəbbim, köksümü açıb genişlət. İşimi yüngülləşdir." ilimdəki düyünü aç ki sözümü anlasınlar mənə öz ailəmdən bir köməkçi ver qardaşım harunu onun sayəsində mənim gücümü artır onu işimə ortaq et ki sənə çoxlu təriflər deyək və səni çox zikr edək şübhəsiz ki sən bizi görürsən onların dediklərinə səbr et Günəş doğmamışdan və batmamışdan əvvəl Rəbbini həm səna ilə təriflə. Gecənin bəzi saatlarında və gündüzün iki başında ona təriflərdi ki, bəlkə razı qalasam. Məğer göylərdə və yerdə olanların, günəşin, ayın, ulduzların, dağların, ağacların Heyvanların və insanların xeyli hissəsinin Allah'a səcdə etdiyini görmürsənmi? Onların əksəriyyəti isə əzab çəkməyə layiq olanlardır. Allahın alçaldığı kimsiyə heç kəs hörmət qoymaz. Həqiqətən Allah istədiyini edər. Ey iman gətirənlər, Rüku edim. Secdiyə qapanın. Rəbbinizə ibadət edərək yaxşı işlər görün ki, bəlkə necat tapasınız. O dedi: Ey Rəbbim, onların məni yalançı saymasına qarşı mənə kömək elə. Dey ki: Ey Rəbbim, bağışla və rəhmet. Sən rəhmdən olanların Ən yaxşısısa. Bu nur Allahın tikilib ucaldılmasına və içində öz adının zikr edilməsinə izin verdiyi evlərdədir. Orada səhər axşam buna təriflər deyirlər. Ey iman gətirənlər! Sahib olduğunuz kölələr və həddi buluğa çatmayanlar yanınıza girmək istədikdə Koy 3 vaxtda sizdən izin istəsinlər. Süb namazından əvvəl günorta paltarınızı çıxartdığınız zaman və gecə namazından sonra. Bu sizin çılpaq ola biləcəyiniz 3 vaxtdır. Qalan vaxtlarda bir-birinizin yanına icazəsiz girməkdə nə sizə nə də onlara heç bir günah gəlməz. Allah ayələri sizə belə izah edir. Allah biləndir, müdrikdir. Onlara mərhəmətli Allah'a səcdə edin deyildikdə, mərhəmətli Allah nədir? Məğer bizə əmr etdiyin şeyə səcdə etməliyik deyənlər. Bu da onların nifrətini artırar. Onlar gecələrini Rəbbi üçün səcdədə və qiyamda keçirəllər. Ey Rəbbim, mənə hikmət ver və məni əməli salihlərə qovuşdur. Sonra gələnlər arasında həmişə yad edilim deyə mənə yaxşı ad qismət elə. Mənim nəyim bağının varislərindən et. Atamı bağışla. Çünki o azanlardandır. Onların dirildiləcəyi gün məni rüsvay etmə. O günki nə var dövlət, nə də oğuluşaq bir fayda verməyəcək. Ancaq sağlam bir qəlblə Allahın huzuruna gələnlərdən başqa. Nuh dedi: Ey Rəbbim, gövmün məni yalançı hesab etdi. Mənimlə onların arasında qəti hökm ver. Məni və mənimlə birlikdə olan möminləri əzabdan qurtar. Səcdə edənlər içində hərəkət edəndə də. Kitabdan sənə vəhy olunanları oxuyub namaz qıl. Həqiqətən namaz çirkin və yaramaz işlərdən çəkindirir. Allahı yada salmaqsa ibadətlərin ən əzəmətlisidir. Allah nə etdiklərinizi bilir. Odur ki, siz axşama çatanda və səhərə çıxanda Allahın şərəfinə çoxlu tərif söyləyin. Göylərdə və yerdə həmd ona məxsusdur. Axşam çağında da, gün ortaya yetişəndə də onun şərəfinə təriflər deyin. Ayələrimizə ancaq o kəslər iman gətirirlər ki, ayələrimiz onlara xatırlanarkən təkəbbür göstərmədən səcdiyə qapanır, Rəbbinə həmd, sənə ilə təriflər deyirlər. Onlar gecə namazını qılmaq üçün böyürlərini yataqdan qaldırır. Qorxu və ümid içində öz Rəbbinə yalvarır və onlara verdiyimiz ruzulardan Allah yolunda xərcləyirlər. Biz dağları ona rəhmət etmişdik. Onlar axşam çağı və səhər onunla birlikdə Allahın şəhninə təriflər deyirdilər. O dedi: Ey Rəbbim, məni bağışla və mənə elə bir səltənət ver ki, məndən sonra heç kimə nəsib olmasın. Həqiqətən sən bəxşedansan. Meyər gecə saatlarını səcdə edərək və ayaq üstə duraraq ibadət içində keçirən, axirətdən çəkinən və Rəbbinin rəhmətinə ümid bəsləyən kimsə kəfirlə eynidirmi? Dəki, heç bilənlərlə bilməyənlər eyni ola bilərmi? Bundan ancaq ağl sahibləri düşünüb ibrət alarlar. Gecə və gündüz, günəş və ay onun dəlillərindəndir. Əgər siz ona ibadət edirsinizsə, onda günəşə və aya səcdə etməyin. Onları yaradan Allah'a səcdə edin. Məhəmməd Allahın elçisidir. Onunla birlikdə olanlar kafirlərə qarşı sərh öz aralarında isə mərhəmətlidirlər sən onları rüku edən səcdiyə qapanan Allahdan lütf və razılıq diləyən görərsən əlamətləri isə üzlərində olan səcdə izidir bu onların təvratdakı vəsfidir incildə isə onlar elə bir əkin kimi vəsf olunurlar ki Bu əkin cücərtisini üzə çıxarıb onu güvətləndirmiş, o da getdikcə qalınlaşıb, gövdəsi üstündə şaxh duraraq əkinçiləri heyran etmişdir. Allah möminlərin sayını artırır, özlərini də güvətləndirir ki, kafirləri qəzəbləndirsin. Allah onlardan iman gətirib, yaxşı işlər görənlərə bağışlanma və böyük bir mükafat vəd etmişdir. Sən onların dediklərinə səbr et. Gün doğmamışdan əvvəl və batmamışdan əvvəl Rəbbini həmdilə təriflə. Gecənim bir vaxtında və səcdələrdən sonra onun şəhninə təriflərdi. Onlar gecələr ibadət edib az yatırdılar. Çağrı isə bağışlanma diləyirdilər. Sən öz Rəbbinin hökmünə səbr et. Həqiqətən sən bizim gözlərimiz önündəsən. Yuxudan qaldıqda Rəbbini həmdilə zikr et. Gecənın bir vaxtında bir də ulduzlar batandan sonra onun şəhninə təriflərdir. Siz Allah'a səcdə qılın və ona ibadət edin. Sahabələrdən sonra gələnlər deyillər. Ey Rəbbimiz, bizi və bizdən əvvəl iman gətirmiş qardaşlarımızı bağışla. Bizim qəlbimizdə iman gətirənlərə qarşı nifrət və həsədə yer vermə. Ey Rəbbimiz, həqiqətən də sən şəfqətlisən, rəhimlisən. Ey iman gətirənlər, cümə günü namaza çağırılanda Allahı yad etməyə tələsin və ticarəti dayandırın. Bilsəniz bu sizin üçün nə qədər xeyirlidir. Ey iman gətirənlər! Allah'a səmimi olaraq tövbə edin. Ola bilsin ki, Rəbbiniz günahlarınızdan keçsin və sizi Allah o peyğəmbəri və onunla birlikdə iman gətirənləri utandırmayacağı gündə ağacları altından çaylar axan cənnət bağlarına daxil etsin. Onların nuru önlərindən və sağ tərəflərindən ətrafa yayılacaqdır. Onlar deyəcəklər: Ey Rəbbimiz, nurumuzu bizim üçün tamamla və bizi bağışla. Həqiqətən sən hər şeyə qadirsən. Namaz qılanlar istisnadır. O kəslər ki, namazlarını həmişə qılırlar. Nuh dedi: Ey Rəbbim, Kafirlərdən yer üzündə bir nəfəri belə sağ qoyma. Ey Rəbbim, məni, valideynlərimi, evmə mömin kimi daxil olanları və bütün mömin kişi və qadınları bağışla. Zülmkarların isə ancaq həlakını artır. Gecənin yarısını, yaxud ondan bir az əskil ona artır. Qur'anı da aramla oxub. O kafir nə Qur'anı təsdiq etdi, nə də namaz qıldı. Səhər, axşam Rəbbinin adını zikr etdi. Gecənin bir hissəsində ona səcdə et və gecədə uzun müddət onun şəninə təriflərdi. Bir dəyə namaz qıldığı zaman. Xeyr Sən ona qulaq asma. Səcdə qıl və Allah'a yaxınlaş. Kəffəslərinki onlar namazlarında səhlənkardılar. Onlar riyakardılar. Sən də Rəbbün üçün namaz qıl və qurban kəs.